Adım Virginia'dır. Özüm de meşenin kenarında yaşayıram. Daniel LaPaine. Demək olar ki, əsl meşədir. John LaRocket. Atam dalandar olduğu üçün biz mərkəzi parkın kenarındakı mənzildə yaşayırıq. Yəqin deyəcəksiniz ki, ata ilə birlikdə yaşamaq darıxdırıcı olar. Bəlkə də haqlısınız. Ancaq onun məndən başqa heç kimi yoxdur. Dostlarım arasında həmişə bu barədə mübahisə eləyirik. Belə ki, mən parkdakı grill barda adi ofisiant işləyirəm. Nə vaxt özümə şərik tapıb restoran açmaq istəyirəm. Operatorlar, Laura Jones və Chris Howard. Ümumiyyətlə, mənə yeməkdən başa çıxan adam lazımdır. Bəstəkar Ann Dudley. Bax da, məftilləri qopardıblar. O elektrikin işidir. Ancaq məndən başqa kim eləyəcək? Hara gedirsən? Həmişəki kimi işə. Rejissorlar David Carson və Herbert Weiss. Qaydanda həyət malı qarşı pilləkənlə qalxarsan. Xatirə Hükumət Həbsxanası Ağcəpəri. 4-cü krallıq axşam saat 6:02 dəqiqədir. Burada kim var? Qar əyalət, 4-cü krallıq, axşam saat 6:03 dəqiqədir. Axı biz ara gedirik? Bintuan, sizin krallığın canıb hissəsinə səyir. Tacı qoyma mərasiminiz üçün hazırlanmış tacı gətirməyə. Belə uzağa, bəs nə vaxt ova çıxa bilərəm? Səbirli olun, sir. Ağcəpəri əbsxanasında bir az qalmalıyıq. Əyalətə və orada yaşayan qoyun sürüsünü nifrət eləyirəm. Ögey ananız yenidən əlif etmək üçün ərizə verib, yəqin ki, rədd ediləcək. Bu nəzakət naminə görüş olacaq. Bəstəyin! Siz necə cinsiz? Utanıram yerinizə. Bağışla ata. Bir də belə eləməyəcəyik. Sizi axırıncı dəfə bəladan qutarıram. Ata, seyir ayaqqabıları çıxar. Özüm bilərəm. Bilirsən nə fikirləşirəm? Mən elə gəlir ki, bu ölkə ancaq mənim kimi adamlar lazımdır. Hansı bir qəpik quruşa 6 iş görür. Neçə yerə bölünürlər və susurlar. 10-15 ildən sonra bu ölkədə demokratiyaya son qoyulacaq. Dəqiq desək, humanist cəmiyyətinə. Daha adamlar bir-birinə kömək eləməyəcəklər. Bizim sonumuz çatıb. Kebab üçün qabırğa mikrodalğalı sobanın üstündədir. Tony, yarım saat olar ki, lift çağırıram. Belə bilirdim, düzəltmirsən? Bəli, sir, ancaq yenidən xarab eləyiblər. Tez ol, güzəl tutar. Sonra isə qazan xanını yoxlamaq lazımdır. Yoxsa hamımız dəli olacaq. Qorulara hava dolub. Suyu bütün sistemdə qaynar eləmək lazımdır. Bəli, sir. 9-cu mənzildə işimi bitirib, dediyiniz işi eləyərəm. Tony, bir söz də deyim. Çox adamlar sənin yerini tutmaq istəyir. Çox adam. Bəli, sir. Suyu qaynar eləmək. Onun nəsillikçi qaynadardın. Ata, hələlik. Hələlik, qulaq az. Söz ver ki, parkdan keçməyəcəksən. Yaxşı. Plaşını götürmüsən? Mənə nahar hazırlamısan? Dayan. Yanıma gəlin. Ən təhlükəli cinayətkarlar üçün ciddi rejim şöbəsi.
Bəli, təəccüblüdür. Bəs qırmızı xalçalar hanı? Ümid edirəm ki, onlar bura gəlişinizi yaddan çıxarmayıblar, Əlahəzrət. Pərilərin lənətidir. Hə, haqlısan. Getdirəcəm. Burada qalmaq olmaz. Ata, bura girmək qadağandır. Onlar burada kraliçanı saxlayırlar. Dağlarla danışmaq və onlara yaxınlaşmaq qəti qadağandır. Giriş qadağandır. Yeməyi burada qoyun. Heç bir yemək yoxdur. Lazım deyil, ata. Hara gedirsən, bu tələdir. Bəs deyil. Ata, yox, yox. Qapını açın. Qapını açsaz, istədiyinizi əldə edəcəksiniz. Giles? Müştərisiz, tacirsiz. Hello? Burada kim var? Giles? Salam, şəhzadə. Əzilmədi. Bacımla tanış ol. İndi onu göstərərəm. Yox, mən birinciyəm. Yox, birinci mən. Həmişə birinci mən başlayıram. Susun. Sən çox uzaq yol gəlmisən, Vendal. Biraz burada qalası olacaqsan. Axmaq, balaca oğlum. Sən cavab verəsə olacaqsan. Ola bilməz. Tezliklə ayaqlarıma düşüb yemək tələb eləyəcəksən. Bilirsən bu kimdir? Bu adi it deyil, sehirli itdir. Ümid eləyirəm ki, Vendal... İtləri çox sevirsən, çünki sən indi itə çevrilib ömrünün axırına qədər belə qalacaqsan. Yanıma gəl, şahzadə Vendal. Adamlara niyə hürürsən? Tutun onu! Tutun onu, yanıma gətirin, amma diri! Onu tutacağıq, heç yerə qaça bilməz. Əlbəttə qaça bilməz, biz axı həbsxanadayıq. Necəsiz, Əlahəzrət? Özünüzdən xoşunuz gəlir? Hanı? Hanı o? Quyruğum niyə yaxa çıxdı? Mən elə gəlir ki, müəyyən yaş müddətində başa düşürsən ki, artıq səninlə heç bir fövqəladə hadisə baş verməyəcək. Bəlkə də bu yaxşılığadır. Yəqin bəzi adamların qismətinə sakit, gözə çarpmayan həyat yazılıb. Bizi buraxın. Buraxın bizi. Bizə yemək ver. Dünəndən heç də yeməmişik. Bizi buraxın. Haçarları ver, burax bizi. Sən... Salam. Kimsən? Haqsızcasına həbsxanaya salınmış çox yaxşı bir oğlan. Məni ikinci dəfə soruşmağa məcbur eləmə. Yarı canavaram. Əgər vəfalı qulum olmağa razılaşsan, səni azadlığa buraxaram. Səhər yemək, nahar, şam yeməyimi versən, vəfalı canavarın olaram. Xasiyyətçi, mən çox vəfalıyam. Şahzadə Vendeli itə çevirmişəm. Yaxşı fikirdir. Onu tapıb, cinləri qabaqlamaq lazımdır. Cinləri? Dayan! Öz iradəni mənə ver.
Mənə tabi ol ki, səni idarə eləyə bilim. Başa düşdün? Hə. Lənət olsun, burada nə baş verir? Elflərin lənəti, biz hardayıq? Buna bir bax. Bu 9-cu krallıq deyil. Biz sehirli ölkəyə düşmüşük. Işıqlara bir baxın. Yəqin orada minlərlə şam yanır. Bəlkə bu krallığı ələ keçirək. Əla fikirdir. Bizi heç kim qabaqlamamış, onu ələ keçirməliyik. Bugündən bütün torpaqlar və burada yaşayanlar cinlərə məxsus olacaq. Bu ölkənin adını, ona nə ad qoyaq? Nə ad qoyaq ona? 10-cu krallıq. 10-cu krallıq. Bir ay ərzində Ağ Cəfərinin bütün nəslini məhv edəcəyəm. Və Əmbəlin qəsrini və krallığını ələ keçirəcəm. Məni azad etdiyinə görə onun krallığının yarısını sənə verəcəm. 4-cü krallığın yarısını? O çox böyükdür. Xanım nədir? Biz nə eləməliyik? İcazə ver uşaqlarının köməyi ilə şahzadəni tapım. Və salam. Həmçinin bütün burada gördüklərini heç kimə deməm. Krallığımın yarısını özüm seçə bilərəm. İlahi, mən onu vurdum. Sağsan? Bağışla məni. Və sahibin hanı? Niyə boyunluğun yoxdur? Gedək burdan. Budur. Salam. Mənim pul kisəm. Baxın, bu dəri deyil. Yəni onların abrılı çəkmələri yoxdur? Bəs bu nədir? Oh,
Möcüzə! Yox, gedək buradan, Qao. Bax, orada dəqiq nəsə baş verib. Bura baxın. İt tükü. Nə incə dəridi? Gözəldi, təzədi. Tapan adamdan xayiş olunur ki, onu Virginia Lewis-ə qaytarsın. 81 nömrəli İstrit, ev 2 mənzil 2006. 81 nömrəli küçə? Hə, burada belə yazılıb. Gedək. Gedək, gedək. Tez ol. Mitət. Salam, harada qalmışsan, səni ört bastır etməli oldum. Çox sağ ol. Nə olub, alnında qan var. Velosipedi sındırmışam, pul kisəmi itirmişəm, əvəzində təzə dost tapmışam. Hoş gəlmişsən. Onu velosipedlə vurmuşam, deyəsən, heç nə olmayıb, heç əzilməyib də. Adı nədir? Onun boynluğu yox idi. Hə, gəl baxıram. Sən əsr şahzadə yoxşayırsan, hə? Salam, şahzadə. Necə dadlıdır. Yadına sal, niyə buradasan? Şahzadəni tapmaq üçün, ancaq canavarda nəsə yeməlidir. Ac qarına işləmək olmaz. İtdiyi gəlir. Təsəvvür eləyirsiniz, yaxşını faydalı ilə birləşdirək. Belə, burada qalacaqsan, mən isə yanına gələcəyəm. Səs salma, yoxsa məni işdən çıxararlar. Sakit dayanmasam, küçəyə qovaram. Ən yaxşı yeməyimiz qoyun ətidir. Qoyun əti? Yəqin bu yeni doğulmuş quzudur. Cavan və ləzətdir. Hansı ki çəmənlikdə öz yumuşaq yununu yırğalıya-yırğalıya otlayır. Bəsdir, özünə əl al. Çoban qız heç sürəyə göz qoymur. Keflə yatıb. Ah, bu balaca qızlar. Əgər quzu ətinin filesini və yaxud bir pay yağlı əzilmiş ət versəz, onda onu yemərəm. Mən təməkkar deyiləm. Yox, təməkkaram. Bilmirəm, niyə belə dedim. Heyvan iştahsı var məndə. Mən əsil müftəxoram. Elflərin lənəti! Bizə karet verdilər. Belə? Nə yiyəcəksiniz? Yox, bişirmək lazım deyil. Demək istəyirəm ki, onun qorxu ilə manqala baxmağı bəs eləyər. Onu bura gətirin. Heç bir kartof, tərəvəz lazım deyil. Ancaq ət. Rəngi də qırmızı olsun. Al qırmızı. Bağışlayın, yaxşı işitmədim. Mənə margarita bardağı, kola dueti və iki pivə. Arvadma isə... Bağışlayın, bu dəqiqə. Və salam, indi qovulacaqsan. Təhlükə.
Yaxşı, Kendi, çox gülməlidir. Çox görüm. Deməli, bunu sən yazmışsan. Bir dəfə hür. Yaxşı. İki dəfə. Deməli, siz qoyun əti və 6 stəkan isti süd sifariş elədiniz. Yadımdan çıxmışdı. Mən itimi tapan qəşən qızı axtarıram. Onu tanıyırsınız? Aha, deməli, o sizin itinizdir. Virginia'ya deyərəm, indi sizə yaxınlaşar. Deməli, dediklərimi başa düşürsən. Sakit. Kimi təhlükə gözləyir? İkimizi? Dayan, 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 dayan. Bura olmaz. Yəqin o evə gedib, yıxılanda möhkəm əzilmişdi. Yazıq qalmasa. De görüm, o harada yaşayır. Ona təşəkkürümü bildirmək istəyirəm. Onun ünvanını deyə bilmərəm. Axı, sizi yaxşı tanımıram. Siz... Yox, deyəcəksən. Bu da mənim evim. İndi isə get. Yaxşı, qala bilərsən, bir gecəlik. Sonra isə gedərsən, yaxşı? Mən belə olmuşam, deyəsən, itlə söhbət eləyirəm. Məni sakit eləmək lazım deyil. Bu qonşumuz Mrs. Graves-dir. Onun əri... Oğlu Erik. Onlara nə olub? Burada gözlə. Sakit. Gözlə, mən atam üçün baxım. Ayıl. Ne deyirsən? Look. Bak. Here they are. Tapmışam. Soft cow. Yumuşak deri. Nice. Güzeldir. Tez ol. Fırlan, fırlan. Fırlan. Salam, qızcığaz. Niyə ayaqqablarınızı təmizləmişsiniz? Çirkli idi, tozludu. Əl ayaqqabların var. Ancaq biraz balacadır. Evimizdə yüz cürə cütlük var. Biz bunun nə olduğunu bilmirik. Kimsiz? Atamla nə eləmişsiniz? O yatıb. Biz ona sehirli ovuntu vermişik. Necə ovuntu? Mən güclü cinəm. Bütün 9-cu krallığın vahiməsi. Mən isə cin gözəlçəyəm. Bütün 9-cu krallığın qorxusu. Mən isə cin boşboğazan. Bütün 9-cu krallığın tufanı. İndi isə de, o hardadır? Başa düşmədim. Kimi soruşursunuz? Şahzadə Vendal. Kim? İt hardadır? Üçə qədər sayırıq. Deməsən, səni ayaqqabı cütlüyünə çevirəcək. Bir. Dəridən bir parça kəsəcəm. İki. Ayaqqabı formasını kəsəcəm. Üç. Dişləri tikəcəm. Yaxşı, yaxşı hamısını deyəcəm.
Oradadır. Bayırda gözləyir. Onun yanına apar bizi. Hano. Haradadır? O qapının dalında gizlənib. Gizlənib burada. Elə indicə bu otaq yox idi. Yaman hilə gəlsən. Burada heç kim yoxdur. Buradadır. Gizli qapını açıb, harada gizləndiyini sizə göstərərəm. Yox. Bu tələdir. Qapını aç. Lənətlənmiş elflər. Qaçaq burdan. Atamla hər şey qaydasında olacaq. Onlar səni izləyirlər. Ey, nə lazımdır? Çıx get. Axşamınız xeyir. Deyəsən cinlər məndən qabaq gəliblər. Eybi yox. Bugün mən sizə çox nadir təklif eləmək istəyirəm. Təklif isə şəxsi və maliyyə problemlərinin sonu adlanır. Ey, bir addım da atsan, polis çağıracağım. Bura xüsusi mülkiyyət ərazisidir. O şərtdə ki, təklifimin əvəzinə mənə istədiyim xəbəri qızınızın harda olduğunu deyəsiz. Ondan sonra sizə seyirli paxla hədiyə eləyəcəm. Onu yeyəndən sonra sizin altı gizli arzunuz yerinə yetəcək. Bu odur. Ola bilməz. Bu nə deməkdir? Necə təravətlidir. Yumru, yetkin bir qız, dadlı və iştahlıdır. Dadlı və iştahlıdır. İşimizi yana salıb onu deyə bilərəm ki, bu gördüyüm ən pis uğursuzlardandır. Uğursuzluğumuz olmuşdu, ancaq beləsinə rast gəlməmişdim. Bu qız nəhəng ifritəymiş. Mənə elə gəlir ki, biz onun cibindəyik. Nə? Deyəsən, o bizi balacalaşdırıb, kibrit qutusuna salıb və qoyub cibinə. Gülməli danışma. Sən ruhdan düşmüsən. Özünə gəl. Biz kibrit qutusuna necə düşə bilərik? Axmaq. Bəs kibritlərin qalanı hanı? Bu neyini bilər? Altı gizli arzu. Bütün xəyalından keçənləri təsəvvürünə gətir. Əminəm ki, sən belə yaşayışla çox şeyi dəyişmək istəyərdin. Hə? Yox, mənzilimdən çıx gedin. Yaxşı, bu yəqin zarafatdır. Yox, bir neçə arzunun əvəzinə adi saziş. Altı arzu, etdiklərini yenidən təkrarlamaq olmaz. Beş arzu olmaz, min də olmaz. Tez ol. Vicdanlı sazişdir. De, de görüm, sevimli qızın hardadır. Onu niyə axtarırsan? Sadəcə, öz itimi qaytarmaq istəyirəm, onu tapıb. İtini? Bir dəqiqə, onun şəxsən özünə veriləsi hədiyəm var. Əgər o işdə deyilsə, deməli qaynanam gildədir. O həmişə Virginiyanı mənə qarşı eləmək istəyir.
Qaynananız gülləri sevir? Onun sevdiyi və qiymət verdiyi təkcə puldur. Ünvanı xahiş edirəm. Tanış olduğumuza çox şadam. Ey, gözlə, bu nə qədər fəaliyyət göstərir? Narahat olmayın. Təkcə birinci 3 saat çətin olacaq. İstənilən arzu deyilsən? Yaxşı. Birinci arzum mənim. Hello. Salam. Who is it? Kimdi? Mənəm, nənə. Salam. Elə bildim gələn anamdı. Bağışla, ümidini heçə çıxartdım. Bu gecənin yanında qala bilərəm. Bilirsən, ona vaxt qayıdacaq. Bax, beləcə zəngsiz girəcək. Necə fikirləşirsən? O, bəlkə Aspindədir. Qarı çox sevirdi. Mənə elə gəlir ki, o artıq qayıdardı. Çünki 14 il xizək sürmək üçün çox böyük vaxtdır. Xırdaçı olma, əzizim. İlahi, bu nədir? Sahibsiz itdir, mən tapmışam. Onu Rolanda yaxın qoyma, birəsi ola bilər. Səndə birə var, ya yox? Sakit. Çox sağ ol. Bilirsən, cəmiyyətdə sən hələ də yaxşı yer tuta bilərsən. Mənim əlaqələrim var. Ananın Ritz Carltonun ilk gəlişi çox təntənəli olmuşdu. O, 19 yaşında Nyu-Yorkdakı hər bir subayı əldə edə bilərdi. Ancaq kimi seçdi? Atamı. Atanı. Onun kimi sən də öz həyatını puç eləmə. Deyəsən, yenidən hər şey təkrarlanacaq. Sənin ofisant işlədiyin dəhşətdir. Bəs kiminlə görüşürsən? Yəqin, aşbazın köməkçisi ilə. Yox. Yəqin ki, hələ də su kəmərini təmir eləməmsən. Ancaq söz vermişdin. Elə belə də olacağını bilirdi. Ancaq... Eləyəcəyəm. İndi hər şeyi izah eləyərəm. Bu dəqiqə işə başlayaram, cənab Müri. Yox, bu dəqiqə işləri özüm həll eləyəcəm. İstəyirəm ki, elə bugün sən qızınla mənzili tərk eləyəsən. İşdən qovulursan. İşdən qovuluram? Yox, xahiş eləyirəm. Cənab Müri, çox yaramaz adamsan. İstəyirəm ki, sən də bütün ailə üzvlərin yumuşaq yerimi öpsünlər və qulum olsunlar. Nə dedin? Sahibi. Bu ofsun nə qədər davam eləyəcək? Yəqin çox çəkməz. 100 il? Hə, artıq olmaz. Bəlkə 50 il. Onda bu şəraitə uyğunlaşmalıyıq. Bir-birimizi yeməməyə çalışmalıyıq. Doğrudur, düzdür. Gərək 100 il dözək. Əgər bəxtimiz gətirsə, vaxtımızın bir hissəsini oturub azadlığa biz çıxarıq. Yəqin səhv gəlmişəm. Üzr istəyirəm.
Virginia'nın nənəsini axtarıram. Bu mənəm. Ola bilməz. Bəlkə siz kiçik bacısı və yaxud anası ola bilərsiniz, ancaq nənəsi yox, heç vaxt. Siz çox, çox gözəlsiniz. Hələ bəzənməyə vaxtım çatmayıb. Gəlmək olar, bu gülləri vermək istəyərdim. Ancaq siz kimsiniz? Mən Virginia'nın nişanlısı. Biz nişanlanmışıq. Nişanlanmışsınız? Bəs o mənə heç nə deməyib. O çox ciddi qızdır, ona görə də deməyib. Başqa qızlar varlı varislə nişanlı olduqlarına görə öyünürlər, ancaq Virginia onlardan deyil. Əlbəttə, buyurun. Ancaq mən geyinməliyəm. Əlbəttə, gedin giyinin. Deməli belə. Mən istəyirəm ki, məni qutarmayan PV ehtiyatlığı da təmin eləyəsən. Elə iki dənə. Demək istəyirsən ki, bununla keyf çəkmək olar? Hey, hey, Murray, Murray, bunu görməlisən, orada soyuducuda. Sən neynisən? Mənə elə gəldi ki, onlar kişlidir. Sahib, onları yenə təmizləmək olar. Dilini göstər. Yaxşı, 5 dəqiqədə. Hə, anacan, qapını düzəldə bilirsən. Bu dəqiqə hazır olacaq, sahib. Tələs, yox, dayan. Bir dəfə bəs deyil. Aç onu mənim üçün. Daha nəyə arzulayım? Mən istəyərdim ki, mənzilimin özü təmizləyəni olsun. Elə təmizləsin ki, mən heç barmağımı da tərpətməyim. Yığışdır. Tozu yığmaq lazımdır, tozu yığmaq lazımdır. Orada nə qədər toz var? Necə də pis adamam, axı bunu necə eləyə bilərəm? Hər halda mənə elə gəlir ki, kartofla daha yaxşı görünəcəksiniz. Sarımsağını, bəs rozmarin? Bu qurudulmuş göğərti ilə necə işləyin? Lənətə gəlsin. Duxovqaya yerləşmirsiniz. Hə, bütöv yerləşməyəcəksiniz. Mən neynirəm? Sizi açmalıyam. Qorxudan dəli olmuş yazıq qoca qarını mütləq açmalıyam. Ancaq əvvəl altda donuz peyni əritməliyəm. Nənə? Yox, qonaqlar artıq qalxıblar. Səhər yeməyi isə hələ də hazır deyil. Nənə? Buyur, əzizim. Nənə? Gəl içəri, əzizim. Sabahın xeyir. Səhərə nə yemək istəyirsən? Qəhvə, tost? Bilmirəm. Nə olub? Soyuqlamısan? Sürpriz! İlahi, necə də gözəlsən. Həyatda şəkildə milyon dəfə yaşayırsan. Yox, burada nə inir? Yox, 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 yox. Bəs it haradadır? Yəqin bütün şahzadələr kimi yatıb. Çox gözəl ətrin var. Sənin əsr iyini artıq bilirəm. Ətir iyini xoşlamıram.
Mən öz ətirlərimdən qorxmayan gül ətli qadınlara üstünlük verirəm. Sən nəmi sevir, Junior? Gözəl naharın gəlir. Yaxın gəlmə. Qəşən gözlərin, gözəl dişlərin və qalan hər yerin çox gözəldir. Heç bir şübhə olmadan sənə vurulmuşam. Sakit eləmək üçün deyə bilərəm ki, səni gördükdən sonra heç vaxt yemərəm. Bilirəm, bu sözlər aydın səmada ildirim kimi səslənir. Bəs görüşmək necə? Hə, əvvəldən bizimki nəsə düz gəlmir. Bunun da günahı məndədir. Ancaq xahiş edirəm, bizə bir şans ver. Çox dirim baş xanımsan, buna şübhəm yoxdur. Yoldan çəkil, yoldan çəkil. Yox, yox. Hər şey yaxşıdır, əladır. Çox sağ ol. Çıxın gedin. Başqa işlə məşğul olun. Yox, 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 qal. Bugün artıq üçüncü dəfədir ki, məni öpürsən. İcaza verin, bir də öpüm sahibim. Yox. Get yığışdır. Bu gülməlidir. Sahib. Əbət siz sahibim. Arvadımın sizin üçün bir sürprizi var. Doğrudan? Yaxşı, danışarıq. Sən isə get mənə pivə gətir. Baş üstə sahib. Yoldaşımın saatıdır. Rolex Oyster. Əsl qızıldandı. Əminsən ki, bu saxta deyil? Nə danışırsınız, sahib? Onu ərimin 40 illiyində almışam. İndi sizindir. Nəyimiz varsa hamısı sizindir. Murray, arvadınla gezintiyə gedirik. Ona alt baltarı almaq istəyirəm. Əlbəttə, sahib, siz deyən olsun. Sahib, deyəsən liftdə kimsə qalır. Çünki oradan cürbəcür səslər gəlir. Qəribə səslər. Bilmirəm, hiss eləmişsiz ya yox, mən artıq cənab təmirçi deyiləm. Ona görə də var dövlətinizi unudub, onu özünüz təmir eləyin. Başa düşdüm. Deyəsən, bizə cib xərcliyi lazım olacaq. Cin, milyon dollar istəyirəm. Mən artıq varlıyam, varlıyam. Atanla salamlar. Sizə kömək lazımdır? Sizə ümidəm. Vəziyyətim çox pisdir. Yəqin sizi Paul göndərib. O demişdi ki, qəbula gələcəksiniz. Deyin, burada neynirəm? Çətin sualları keçməmişdən əvvəl, gəlin yaxından tanış olaq. Hə, çətin suallar. Deməli, mən sözlər deyəcəyəm. Siz isə ağlınıza gələn ilk sözü mənə deyəcəksiniz. Yaxşı. Başladıq. Ev. Yemək. Qorxaq. Cücə. Toy. Şiriniyyat. Meyib. Ət. Ehtiraslı. İştaha. Sevgi. Yumuşaq birikəsi yemək. Bağışlayın, üzr istəyirəm.
bir sözdən çox oldu. Gəlin təzdən başlayaq. Murray, axı bu gülməlidir. Dayanın, qoy arvadından başqa hamı çıxıb getsin. Belə çox qohumun olduğunu bilmirdim. Elədir, sahib. Zibil, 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 zibil. Gedə bilərsən. Bir dəqiqə, sahibə ehtiramı bildirmək istəyirəm. Yox, bəsdir. Ey, dayan. Ey. Ey, neynirsən, dayan. Zibil, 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 zibil. Yuxarı, çıxışları bağlayın, irəli, tez olun, tez, tez. Onu saxlamaq olmur, sahib. Mən çalışırdım. Dayan, sahib, dayan. Xahiş edirəm, gedin. Dayanın, gözləyin, nə olur? Nə baş verib? Nə eləmişəm? Gözləyin. Gözləyin. Siz nə edirsiniz? Baxın, oğurlanmış pullar. Yox, dayanın, dayanın. Onları qapıdan tapmışam. Bütün günü mənzildə olmuşam. Bu adamlar da təsdiq eləyə bilərlər, düzdür? Bəli, sahib. Bütün günü heç yana çıxmamışdım. Dostlarımla pivə içmişəm. Bilirsiniz, deyəsən siz nəyisə gizlədirsiniz. Sizi narahat eləyən nədir? Yaxşı, yaxşı. Həkim, gözəl bir qızla tanış olmuşam. O mənim çox xoşuma gəlir. Problem ondadır ki... Davam eləyim, danışın. Danışın. Bilmirəm, necə deyim. Onu sevim, yoxsa yiyim. Bəs belə? Əlbəttə, günah valideynlərimdədir. Onlar dəhşət idilər. Dayanmadan yiyirdilər. Hər gün məktəbdən gələndə mən də onu yiyirdim, bunu yiyirdim. Özünüzü günahlandırmayın. Məcburam, mən çox pisəm. Çox pis işlər görmüşəm. Ancaq bunları eləyən mən olmamışam. Bu işləri canavara çevriləndə görmüşəm. Peki, nöqsanlarımı düzəltmək, yaxşı insan olmaq istəyirəm. Məhər şir quzu balasını qucaqlaya bilməz. Məhər leopar öz ləkələrindən təmizlənə bilməz. Bax, bura sənin tapdığım yerdir. Gəl elə buradaca ayrılaq. Hərəmiz öz yolumuzla gedək. Yaxşı? Bilirsən, mən macəra həvəskarı deyiləm. Başa düşürsən, sadə ofisantam. Bu, mənə aid deyil. Həmin adamlar hər kimdirsə, əvvəl-axır səni tutacaqlar. Yox, mən getməliyəm. Əlvida, gedirəm. Sizə bu ədəbiyyatı oxumağı məsləhət görürəm. Belə. Gələn həftə yenidən yanıma gələrsiniz. Başa düşürsünüz, gələn həftə mən burada olmayacağım. Özünüzü öldürməklə məni qorxuda bilməzsiniz. Bizə müştərinin adını desək, sizi buraxarıq. Hansı müştəri? Mən narkotik qəbul eləmirəm. Pulların necə oğurlanması yadınızda deyil. Çünki sehirli göbələklərin təsiri altında olmuşuz. Sehirli göbələklər? Yox, bu cür olmayıb. Mən paxlanı unutmuşam. Sahib lifti təmir elədim. Onun ofsunlarını yox eləyəcək. İnanın mənə. Sənə inanıram. Mən daha çox inanıram. Yox, mən çox inanıram. Yox, mən. Yox, mən. Yox. Bəsdirin. Biz tərpənirik. Aşağı düşürük. Bu yaxşıdır ya biz. İndi cəhənnəmə düşəcəyik. Hazırlaşın.
Bura cəhənnəm deyil, axmaq. İçəri buradan girmişik. Möcüzəyə bax. O bunu necə etdi? Lənətə gəlmiş elflər. Gedək. Bağışlayın, mənə bu siyahıda yazılanlar və sizin məsləhət gördüyünüz lazımlı şeylər lazımdır, mis. Çox sağ olun və əgər planım baş tutsa, sizi öz toyuma dəvət eləyəcəm. Bu mənimdir, bu da mənimdir. Ey, bəlkə danışığa gələk. Mən sizə istədiyinizi verə bilərəm, nə istəsəz. Ciddi deyirəm, Hepton'da ev, gəmilər, maşınlar, qadınlar, nə istəsəz. Bizi satın almaqla özünüzə pis eləyirsiniz. Yaxşı, başqa çıxış yolum yoxdur. Bu polislərdən azad olmaq istəyirəm. Kris, tornuzlar tutmur. Xəyallarımın qadını ilə necə evlənmək olar? Mənə elə bu lazımdır. İlahi! O silahlıdır, saxlayın onu, tutun onu! Tutun onu, o gedir! Saxlayın onu! Çox sağ olun. Dayanın, pulumu vermədiniz. Qlas, sənə heç bir kömək eləyə bilməyəcəm. Çünki hardan gəldiyini bilmirəm. Bu həqiqətdir. Çıx, get. Get, sənə uğurlar. Mən heç nə eləməmişəm. Ata? Virginia? Ata? Başıma gələnlərə inanmayacaqsan. Danışmasan da olar. Qaçaq. Mühazirəyə alırıq. Oğlanın axtardığı it budur. Ata, onun it olduğuna əmin deyiləm. Elə bil nəsə demək istəyir, nədənsə xəbərdar eləmək istəyir. Ancaq mən heç nə başa düşmürəm. Nəsə demək istəyir? Hə? Yaxşı, bax. Bu itin bütün dediklərini başa düşmək istəyirəm. Nə? Sizi təhlükə gözləyir. Alındı. Alındı. Həyatınız sizin üçün qiymətlidirsə, dediklərimə əməl eləyin. Sakit, nə? Biz geriyə yol tapmalıyıq. Deyir ki, sən onu anlamırsan. Yox, gizlən. Polislər səni niyə axtarır? Niyə əlin qandallıdır? Elə bilirlər ki, bankı oğurlamışam. Sonra başa salaram. Bəzir çərənlədiyiz. Yaxşısı budur ki, sehirli güzgünü tapmaqda mənə kömək eləyin. Həmin güzgü bu tərəfdən başqa cür görünür. Biz sehirli güzgünü axtarırıq. Əlbəttə. Axtardığınız adi şey deyil. Əminəm ki, o haradasa buralardadır. Baxın, ara. Odur. Qəribədir. Onlardır. Həyat sizin üçün qiymətlidirsə, ardımca. Nə? Qaçaq. Biz aradayıq. Bilmirəm. Hər halda mərkəzi parkda deyilik. Ardımcı gəlin. İt deyir ki, ardımcı gedək. Tez olun. Onlar
onlara nə olub? Sənin başına gələn cinlərin səpilmiş tozu. Deyəsən vaxtı qutarır. İt yenə nəsə deyir? Gedək. Bəs öz krallığımız olandan sonra biz neyəcəyik? Bilirəm, bilirəm. Minlərlə qulluqçumuz olacaq. Ayaqqablarımızı təmizləyəcəklər. Ata, gedək elimizə. Yox, indi qayıda bilmərəm, çünki polis mən axtarır. Axı, biz burada qala bilmərik. Cinlərin iyini hiss eləyirəm. Sakin, bu deyil ki, cinlərin iyini hiss eləyir. Biz qonaqlıqlar təşkil eləyəcəyik ki, orada bir saat ərzində 6 ayaqqabı geyiləcək. Çirkin ayaqqabısı olanın isə başına oyun açar. İndi getmək olar, ardımca. Yox, dayan, biz ardınca gedə bilmərik. Haradayıq? Mənim krallığımın canıb hissəsində. Ögey anam məni tilsimə salıb, itə çevirib. Burağca pəri hökumət həbsxanasıdır. 9-cu krallığın ən təhlükəli cinayətkarlarını burada saxlayırlar. Necə? Başa düşmədim. 9-cu nə? Krallıq. Mən Şahzadə Vendalam, mərhum Ağca Pərinin nəvəsi və 4-cü krallığın gələcək kralı. Siz kimsiz? Mən Tony Lewis-əm, Dalandar. Deyəsən, qızım Virginia ilə artıq tanırsan. Cinlər krallığı, qırmızı papağın meşəsi. Bir dəqiqə deyəm, bu nə deməkdir? Zoluşqa yatmış gözəl və başqa nağıllar hamısı buradadır. Qızıl əsr 200 il bundan əvvəl olub. Adlarını çəkdiyiniz həmin leydilər tarix yaratdılar. O vaxtdan çox şey dəyişib. Hamının ümid etdiyi xoşbəllik uzun sürmədi. Bütün krallıqların hökmdarları tac qoyma mərasimində iştirak etməlidirlər. Çoxsu buna görə də böyük məsafə qət etməlidir. Krallıqlar çoxdur. Onların sərhədlərini xüsusi vaxtlarda ayaq basırıq. De görüm, səni itə çevirən analığın kimdir? O, ən təhlükəli və qəzəbli qadınlardan biridir. Lab qaynanam kimi. Biz bütün günü burada oturub söhbət eləyə bilmərik. Ögey anamın zindanını tapmaq lazımdır. Getdik, Virginia, onun ardınca gelməliyik. Gedək. Döşəmədəki itin qabıdır. İndi həmin it mənim bədənimi alıb. Yabırçılıqdır. O qadın neyiniyib? O atamla anamı zəhərləyib. Məni də öldürmək istəyib. Deməli, atası ilə anasını zəhərləyib, onu da öldürmək istəyib. Sənə nə olub? Bura çox qəribədir. Axı, nə oldu sənə? Yaxşısı budur, mən bayırda gözləyim. Burada cinlər olub. Heç yana getmə, yaxşı. Qapının yanında deyəm. Virginia. Virginia. Şahzadə. Şahzadə. Yox, qorxmuram. Sadəcə cəmaatın məni belə vəziyyəti görməyini istəmirəm. Sənin it olmağın mənim də heç vecimə deyil. Virginia. Virginia. Onlar hardadır? Bilirdim ki, cinlərə heç nə etibar eləmək olmaz. Danışığınıza fikir verin. Azadlığınız üçün mənə minnətdar olmalısınız. Əlbəttə, Əla Həzrət. Buna görə sizə həmişə minnətdaram. Ancaq mən artıq burada qala bilmərəm. Heç kim şahzadəni bu vəziyyətdə görməməlidir. Uşaqların qayıdandan sonra iti qaytaracaqlar? Mən nökərin deyiləm. Zarafatçılam, cinlərin kralı. Bunu yaxşı yadında saxla. Əlbəttə, Əla Həzrət. Bunun üçün söz verdiyim kimi, Vendelin krallığının yarısı ilə sizi mükafatlandıracağım. Bəs onu nə vaxt əldə eləyəcəm? Tezliklə. Ancaq indi getməliyəm. Onsuz da burada çox qalası oldum.
Hara gedəcəksən? Heç yerdə gizlənə bilməyəcəksən. Qaçdığını biləndən sonra bütün yolları gözətçi qoyacaqlar. Hər bir evi, hər bir kareti axtaracaqlar. Hər kareti yox. Bəlkə itin dalınca qayıdaq. Eləyə bilmərik. Səpilmiş tozun təsiri çox azdır. Ayağını eşdirsiz. Onlar ayırırlar. Buradan qaçmaq lazımdır. Onda kraliçə hislənəcək. Qoy rədd olsun kraliçə. Biz 10-cu krallıqdan ifridə tutmuşuq. Atamıza demək lazımdır. Bəs ifridənin atası, bəlkə o da dahi falçıdır. Onun əlləri qandallı idi. Yəqin ki, o dahi axmaqdır. Kraliçanın əvəzində onu kamerada görən zaman həbsxana rəhbərini görmək istərdim. Mən? Neyinirsiz? İstəmirəm. Elə bil, bizə cadu eləmişdilər. Uşaqlar da bütün günü yatmışıq. Həbsxananın hər santimetrini yoxladıq. Kraliça heç yerdə yoxdur, sir. 12 ildir ki, bu həbsxanaya rəhbərlik eləyirəm. Və bu qədər vaxt ərzində hələ heç bir dustaq qaçmamışdı. Təsirli xidmət kitabçasıdır. Heç vaxt onlara mənim şahzədə olduğumu demə. Niyə? Soruşanda cavab ver. Ona görə ki, kraliçanın dəhşətli planı var. Krallığın böyük təhlükədədir. Heç kim mənim köməksiz olduğumu bilməməlidir. Yaxşı. De görək, kraliça hardadır? Mən evimizə... Elə indicə Virginia ilə birlikdə Nyu-Yorkdakı mənzilimdə olmaq istəyirəm. Deyəsən, heç nə alınmayacaq. Anthony, doğrudan əcdaha nəcisi udmusan, axmaqsan. Deyəsən, bütün arzularımı diləmişəm. Kraliça buradan necə qaça bilib? Mən bilmirəm. Bəs onun kamerasında neynirdin? Günahsız qurbanam. Həyatımda hələ bir dəfə də olsun polislə problemim olmayıb. Onda niyə əllərin qandallıdır? Məni oğurluqda günahlandırıblar. Ancaq burada deyəsən, heç nə eləməmişəm. Eləcə davam elə, Anthony. Sən də əla alınır. Qulaqsın, mən başqa aləmdən gəlmişəm. Məni bura gətirən bu itdir. Hansı kəsrində Şahzadə Wendell-dır. Axı, xahiş eləmişdin. Şahzadə Wendell? Bilirsən, bu sözlərinə görə başına elə oyun açaram ki, ömürlük şikəst qalarsan. And içirəm ki, bu həqiqətdir. Bu, kraliçanın itidir. Ona icazə verilib ki, 3 il kraliçanın yanında olsun. Yoxsa məni ələ salırsam, mən düz deyirəm. Yaxşı, indi sübut eləyərəm. Düz deyirəmsə bir dəfə hür. Hürmək fikrim yoxdur, Anthony. O tərslik eləyir. Qulaqsın, buraxın məni buradan. Qızımı cinlər oğurlayıblar. Bəs deyil. Eybi yox. Həqiqəti güclə də olsa deyəcəksən. Gözəçi. Onun qandallarını açın, həbsxana forması geyindirin və onu... Hə, onu cırtdan palıd qozası və eybəcər qırışmır sifətlə bir yerə salın. Qırışmır sifət? Belə eybəcərlə bir kamerada oturmaq istəmirəm. Qızım aradadır. Bəs kraliçanın iti necə olsun? Aradan götürmək lazımdır. Bugün şam yeməyindən qabaq, onun pizzasına siçovul zəhəri tökəcəm. Sabah isə ataram qabına. Eşitdin, Anthony? Eşitdin? Məni azad eləməlisən. Bunu mütləq eləməlisən. Qayığa oturaq. Hey, o mənim qayığımdır. İndi isə bizimdir. Aradan çıxaq. Ortadakı sənin yatağındır.
Səni niyə həbs eləyiblər? Çox ciddi oğurluq eləyib, bank yarmışam. İki nəfər yaralanıb. Bax belə. Bəs sən? Qarətlə hücum. Ağırlaşdırılmış formada. Adım Polat Qozasıdır. Səndə metal bir şey var. Fıçaq, çəngəl, qırmaq. Bağışla. Əl səni kəssələr, bıçağı mənim üçün saxlayarsın. Yaxşı. Qoyma, xoşuna gəlir. Əgər bədəndə olmasa, hə? Bax, gör, nə inəmişəm. Yaman istedadlısan. Mən eyi bəcərəm. Adım isə qırışmış sifətdir. Mən isə Tonyəm. Səni niyə həbs eləyiblər? Oyduğum üçün. Mənimlə dostluq eləyərsən? Bunun üçün nə tələb olunur? Avarla, avarla, tez ol! Dayanın, əminəm ki, Şəhzadə Rendell tac qoyma mərasimi ilə əlaqədar indi gələcək. Bizim ustalarımız həmin tacı üçün 2 il çox əziyyət çəkiblər. O gəlməyəcək. Yox, gələcək. Narahat olmayın, əminəm ki, ciddi səbəbi olduğu üçün gəlib çıxmayıb. Dəhşətli xəbər, həbsxanadan qaçış olub, kraliça qaçıb. Kraliça? Kraliça, bütün yollarda gözətçilər qoyun, onu tutmaq lazımdır, yoxsa hamımıza pis olacaq. Əla xəbər, bura Şəhzadə Rendell gəlir. İlahi şükür, neynimə lazım olduğunu o deyər. Xoş gəlmişsiniz, Əla Həzrət. Endoniya, mən buradayım, qapının dalında. Burada olduğumu hardan bildin? İyinlə, çünki sənin iyini başqası ilə səhv salmaq olmaz. Neyinirsən? Döşəmə yiyorum. Sən nə fikirləşirdin? Bir parça sabunun var? Hə, nədir, yumaq istəyirsən? Yox, gözlə orada, heç yana getmə. Şahzadə. Bu həbsxana rəhbərinin açarlarıdır. Sabunda açarın izini çıxart, tez ol. O hər dəqiqə qayıda bilər. Hazırdır. Burada ləkə çox pis gedir, sər.
deyəsən özünə gəlir. Biz igid və sevimli hökmdarımız Şahzadə Vendala xidmət eləməyə söz veririk. Əbədi və xoşbəxt yaşamaq üçün səhvlərimizi düzəltməyə and içirik. Bu bulanıq nədir belə? Baxla gövdəsindən şorba. Suda bişirilmiş baxladan. Baxlanın gövdəsindən. İlahi, yemək olmur. Lap köhnə döşək dadı gəlir. Yox, köhnə döşəkdən şirin ət dadı gəlir. Belə şey tez-tez verirlər. Gündə 3 dəfə. Bu isə baxla şirəsidir. Ona da alışmaq lazımdır. Qulaq asın. Bir iş görmək istəyirəm. Bununla əlaqədar söhbət eləmək istərdim. Burada kimdən balaca dəmir parçası tapmaq olar? Kimə müraciət eləyim? İçərinizdə ən qüdrətlisi kimdir? Əgər nəyisə almaq, satmaq və yaxud borç götürmək istəyirsənsə, onda diş elfinə müraciət eləyə bilərsən. Kimə? Həbsxananın diş həkiminə. Hə? Bəs onun yanına necə getmək olar? Çox asan. Doğrudan? Səlav, bu heç nə yaramaz, gələk hamısını çıxarasan. Necə çıxarmaq? Siz heç mənim ağzıma baxmadınız. Əyləş. Bura. Konfet istəyirsən? Nə? Siz axı diş həkimisiniz. Adamlara konfet verməməlisiniz. Niyə? Onlar dişləri körləyir. Boş şeydir. Boş şey deyil. Bağışla. Kimdir burada diş çıxaran? Sən yoxsa mən? Yox, mən ancaq... Nə inirsiniz? Əllərini qayışla bağlayıram. Qayışla? Nə üçün? Rahatlıq üçün. Dişlərin çürüməsinin üç səbəbi var. Birincisi, pis pəhriz. İkincisi, dişlərin yaxşı təmizlənməməsi. Üçüncüsü, qəzəbli pəhlflər. Bilirsiniz, deyəsən, mən bacararam. Ver mənə, ver. Ağrıyır? Həla. Bəlkə belə eləyək. Yox, yox, gözləyin, dayanın, yox. Deyəsən, çürümüş dişdir. Narahat olma. Yerinə qoymağa bir qutu sehirli dişim var. Nə danışırsınız? Mənə köməyiniz lazımdır. Köməyim? Hə. Belə bir açar düzəltmək lazımdır. Bəs əvəzində nə verəcəksən? Görürsünüz? Bu əldə düzəldilmiş saatdır. Əqrəbləri işlədikcə zamanı göstərir. Çox təmtaraqlıdır. Adicə saatdır. Bu Rolex-dir. Təmiz qızıldandır. Saxta olmadığını ümid eləyirəm. Yox, nə danışırsınız? Baxın, Şahzadə Vendolun kareti, şlagbaumu qaldırın. Deyirsiniz ki, o Bentown'dan keçib getdi?
Bu üçüncü gün olub. Ondan sonra onu bir daha görən olmayıb. Taxtdakı işləri üzrə usta əsəbdən dəli olub. Onlar tac qoyulma mərasimini ləğv eləməklə hədələyirlər. Belə hərəkət eləmək şahzadəyə oxşamır. Heç kimə heç nə deməmək. Bəlkə mərasimə görə həyəcan keçirir. Əminəm ki, o meydana çıxacaq. Yaddan çıxarma ki, o şeytan kraliça azadlıqdadır. Hanı Vendel, o belə bir vaxtda krallığının ona möhtəc olan bir vaxtında hara yoxa çıxıb? İşləri çox pisdir. Dəhşətdir. Məmmalıdır. Əminəm ki, axırda hər şey yaxşı və xoşbəxt sonluqla bitəcək. Əlbəttə. İndi isə əsl böhrandan danışaq. Bizim krallıqda göy zəng qıfığıdır. İndi tac qoyma mərasiminin rəngli musiqisini dəyişməliyəm. O ayılır. Bağlayaq onu. İlahi. Aman tanrım. Bugündən zəhimli cinlərin dustağısan. Qəzəbli. Rəhimsiz. Necə də balaca ayaqları var. Ne gözəldir. Sənin krallığına kim rəhbərlik eləyir? Krallığıma? Sizin böyüğünüz kimdir? Prezident. Vendel sənin krallığında ordu toplamaq istəyirdi ki, bizə hücum eləsin. Yox. Səni uzun müddət cəzalandıracaq. Nə istəsəz deyəcəyim. Əvvəl cəza, sonra danışmaq. Belə yaxşı alınır. Əsas cəzadır. Atam gəldi. Ata, niyə həmişə bu ayaqqabılarda gəzirsən? Ona görə ki, onlarda güclü oluram. Bütün dünyaya hökmranlıq eləyirəm. Ata, xahiş edirəm, ayaqqabıları çıxar. Haradaydınız? Bütün günü itmişsiniz. Bu kimdir? Siz it gətirməliydiniz. İt cəhənnəm olsun, ata. Yeni krallıq tapmışıq. Əfsanəvi 10-cu krallıq. Hansı ki, onun barəsində əfsanədə deyilir. Yalan danışmayın. Heç bir 10-cu krallıq yoxdur. Bəs o necə olsun? Bu ifritə bizi kibrit qutusuna qoymuşdu. Sizi əsir götürmüşdü. Bu qız? O ifritədir. Siz əsir götürməmişdən neçə əsgər öldürmüşsünüz? Heç bir. Heç biri sağ çıxmadı. Hansınızı birinci kötəkliyim? Ata, bu həqiqətdir. Buna bax. Adları cib qardaşlarıdır. Mahnı ölümcül qızdırma barəsindədir. Ancaq 6-cı gündəri olur. Deməli, kraliça bütün həqiqəti mənə deməyib. Şahzadə, açarı əldə etdim. Çox gözəl. Həbsxana rəhbəri mətbəxtədir. Mənim üçün növbəti zəhərli yemək hazırlayırlar. Tez ol, bundan istifadə eləmək lazımdır. Qapını aç. Burada əlavə geyim var. Onu geyinib, məni buradan çıxarmalısan. Hə, tez ol, biraz tələs. Lənət olsun. Açar girmir. Yəqin... Yəqin sənin ağrıdan çox xoşun gəlir. Yox, yox, başa düşmürsünüz. Mən sadəcə gedirdim. Ayağım ilişdi, yıxıldım. Ayalanda gördüm ki, qapınızın yanındayım. Sonra isə bax bunu tapdım. Siz açar itirməmisiniz? Onu zirzəməyə aparıb 50 çubuq vurun. Yox, yox, lazım deyil. Sadəcə gəldim, gördüm ki, çirk paltarınız yoxdur ki. Enti, xahiş edirəm, bağışla məni. Qulaq asın, mən ancaq... Balaca, bura gəl. Yanıma gəl. Yanıma gəl. Doggy? Yeah. That should give him a
Bu sənin uzun müddətli möhkəm yatmağını kömək eləyəcək. Oyna mənim üçün. Rəqsini qutarandan sonra isə mənə deyərsən krallığını necə zəbt eləmək olar? Bilirsiniz, mən çox da yaxşı rəqs eləmirəm. Ayağına bunu giydirəndən sonra oynayarsan. Onlar qızıb qırmızı rəngdə olanda məni oyadarsınız. Kareti gizlə və şahzadə üçün otaq hazırla. Evinizə xoş gəlmişsiniz. Əla həzrətləri üçün çox darıxmışdıq. O kimdir? Bu? Almanın köməkliyi ilə şahzadənin də Ağcaqərini zəhərləyən analığımdır. Bir zaman bütün 9-cu krallığın ən mötəbər qadınlarından idi və bu onun qəsirlərindən biri idi. Bəs onunla nə baş verdi? Onu tapandan sonra ayağına qızdırılmış ayaqqabı geydirdilər və Ağcaqərinin toyunda oynamağa məcbur elədilər. Sonra o yanıb köpmüş və pis günə qalmış ayaqları ilə sürünə-sürünə ən yaxın batarlığa çatmaq istəyirdi. Həmin qadın nə vaxtsa ən nəcib qadınlardan idi. Ancaq o sehirli güzgüləri saxlayıb özünə qızlıq tapdı. Əlbəttə, həmin qız mənəm. Onun işini başa çatdıracağam. Ağcaqərinin ailəsini həmişəlik məhv eləyəcəm. Və bu yolda mənə mane olan axmaqlara yazığım gəlir.